Çünkü bu hükümet özünün ne kadar çirkin ve ne kadar seviyyesiz olduğunu bütün çılpaklığıyla gösterdi. Senin mənim tənkə çalışların yok. Bir Azerbaycan halkının bir kahramanı gibi tarif edildi. Belə oldu, mən taliyim, axı neyləmişdin o səni ki? Amma mən inanmış biləm ki, xıdaman deyəlam, xəlləq alam, səysə bərhəqqi, əv heç vaxt ki, zulümü becəzi onu bağatır inşallah. Allah, Allah zülümkara lənət iləsin. Allah, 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 استیگل موجودان هر فردا بود، خدا نظر داداش منه، چونکی خدا اولش افیا اگر موجودان، اما وقتی تما نم نمی نزون، چون نو داداش بون، سواد نزون، آلمان، جورنالیست بون، لغو بودافیا چون، اما نی همه ما فردیدن، اما وقتی بچه هیچ با چه حکومتی دیم بشمون، اما وقتی بزنم اینکی با حکومتی، چند لوا بکمونا. حکومت هلالی مانی با دو چه اما به بدید جور حرکت کنم بگر جبو تدبیرین جایین شدن که بگر خلق گرده بو بویی با تدبیرون به دوانمون اما لازم بیده بش همون دید داسته اشتا احترازی نیشو قدامون همه بودن دنیو ببیندن ببیندو که اما خلقی من هلال دلخونان داشت جایلینه نیچه پش دادم من دا خلق استه بابا دا البته من حکومتی لازمون تزدیق کرده Hına bıka, tarsı bu tarım ağır. Ki tuluş bir fakir bizim, mezin ağır. Bu otdan işte asli nesli meka ağır. Millet bunu meslenir ki meslenir. Meslenir. Ki vatanı yoladığın putebi. Süte süte merdazoğun mütebi. Ali Nasi, işte kaybet mütebi. Kuşon korin, sadon babon rastlenir. صد و کاردان چه زندان و ملتی ملت منی مسلمی کی مسلمی